Tayyip bu sənətindən müğayət ol. Lezzetli söhbətindən müğayət ol. Şair bu sənətindən müğayət ol. Sözündən, söhbətindən müğayət ol. Adam dünəndən boynə məyus gəlir. Bir gəlir çıxır gedir dəyus gəlir. Eşitdim mi yenə koronavirus gəlir. Eşitdim mi yenə təzə virus gəlir. Gəlindi səhhətindən müğayət ol. Gəlindi səhhətindən müğayət ol. Şair bu söhbətindən müğayət ol. O bizə gəlib çıxmasın amandır. Amin. O bizə gəlib çıxmasın amandır. Mən bir dəfə keçirmişəm yamandır. Mən biləni bu xəbərlər yalandır. Sən istirahətindən müğayət ol. Sən istirahətindən müğayət ol. Şair bu söhbətindən müğayət ol. Şair bizim yurt bizim ocaqdan deyir. Erməni kimdir? Qarabağdan deyir. Rus əskərinə arvad uşaqdan deyir. Ged ala qeyrətindən müğayət ol. Ged ala qeyrətindən müğayət ol. Şair bu söhbətindən müğayət ol. Ləzzətli söhbətindən müğayət ol. Xəbər var ki, oxuyursan gülüncdür. Bilmirsən bu ağıllı yoxsa gicdir. İrəm deyir, uşaq əlavə xərcdir. Evindən öyrətindən müğayət ol. Evindən öyrətindən müğayət ol. Şair bu sənətindən müğayət ol. İndi gəlib bizi də adam sayıblar. Örtülübdür gizli qalan ayıblar. Örtülübdür gizli qalan ayıblar. Sən də WhatsApp-ı oğurlayıblar. Gizli hərəkətindən müğayət ol. Gizli hərəkətindən müğayət ol. Ay xanır dur ki qaynayıb qanım, əsəldən dostumuzdur mənim canım. Həmşə gözəl giyibdir Aygün xanım, qoyundan qamətindən müğayət ol. Bu söhbətindən müğayət ol. Bu söhbət o qədər də lap şişmədi, əlkə də gözüm gözlən görüşmədi. Üzərlik sənət düşdü düşmədi, sən öz ticarətindən müğayət ol. Sən öz ticarətindən müğayət ol. Şair bu söhbətindən müğayət ol. Şair bu söhbətindən müğayət ol. Sən başqa sifarişin olmasın, uşaqsan ağzında dişin olmasın. Qardaş üzərliklə işin olmasın. Dükanda qiymətindən müğayət ol. Dükanda qiymətindən müğayət ol. Demək onlar itib batırsan, WhatsApp barədə mənə söz atırsan, sən də özvü pərvinə oxşadırsan, sevgi məhəbbətindən müğayət ol. Sevgi məhəbbətindən müğayət ol. Şair bu söhbətindən müğayət ol. Sən bu dünyada dərd görüb başım, ona görə də ağarıbdır göz qaşım. Pərvin bilər, mən bilərəm. Qardaşım, sən öz məsləhətindən müğayət ol. Sən öz məsləhətindən müğayət ol. Hayır bu söhbətindən müğayət ol. Biz bugün bu verilişə zəmanətik, bir-birinlə deyək ki, həm xasiyyətik. Ay Allah, hamımız sənə əmanətik. Azəri millətindən müğayət ol. Azəri millətindən müğayət ol. Sən hər əmanətindən müğayət ol. Sən Allah bilir. Bravo. Sən al verəm Allahın zəlalı var. Bizə dəymə, bir müddət bizə dəymə bu koronavirus uzadı. Bizim başımızın üstündən uzaq elə.